Müsahibim Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Stüdyamıza hoş gəlibsiniz. Sağ olun, Əlişim. Bugünkü mövzumuz qəzet köşkləri, qəzet yayımı ilə bağlıdır. Son günlər mətbuatda tez-tez qasit dövlət səhmi olan firmanın köşklərinin sürətlə Bakı şəhərinin yığılmasından bağlı məlumatlar dərc edilir. Bu nə dərəcədə həqiqətə uyğundur? Nə qədər köşk yığışdırılıb? Səbəbi nədir? Bu tam həqiqətdir və bu proses başlayıb sentyabr ayından, keçən ilin sentyabr ayından və abadlaşdırma projesi adı altında demək olar ki, bu köşklər başlayıb Bakıda qurulmağa. Buna hətta Paris köşkləri adı qoyurlar ki, bu tipli köşklər, məsələn, Fransanın Paris'in küçələrində və başqa şəhərlərində bunlar var və başqa dövlətlərdə də var, Avropa dövlətlərində. Və sanki bu yeni qoyulan köşklər şəhərə müəyyən bir Avropa görüntüsü gətirməlidir. Mən qeyd eləmək istəyirəm ki, əgər köhnə köşklər, onların demək olar ki, kvadratosuna görə təxminən 4 kvadrat metri təşkil edilsə, yeni köşklər 12 kvadrat metrdir. Və vaxtilə elə Qaya firmasının köşklərinin 2000-ci ilin əvvəlində Bakıda götürüləndə Abutalov demiş ki, şəhər icra hakimiyyətinin başçısı Abutalov demişdir ki, onlar belə yerlərdə durublar ki, yolu bağlayırlar, insanların keçişməsinə, gəzilməsinə mane olurlar və s. Çünki o zaman biz o Qaya firmasının da köşklərini götürüləndə müdafiə eləyirdik. İndi isə həmən o görülən köşklər əslində isə yolları da bağlayır. Hətta deyək ki, yanğın maşınlar üçün gedən yollar, xüsusi yollar var. Məsələn, Rus Dram Teatrının yanında, Kitab Pasajının yanında belə köşklər belə yerdə qoyublar ki, sabah orada yanğın bir şey baş versə, oradan maşın gəlib keçə bilməyəcək. Yəni, belə bir vəziyyət var. İndi ikinci məsələ. Bu köşklər, əvvəl gətirilən köşklər üstündə yazılırdı Press Kiosk. Yəni, bu, mətbuat satışı ilə məşğul olan bir köşkdür. Əslində isə bu köşklər, qoyulan köşklər, əslində isə ancaq ərzaq məvlarını satılırlar. Mən dünən ələ yenə də baxış keçirdim, gördüm ki, artıq bir sıra köşklərdə demək olar ki, qazet ümumiyyətlə artıq yoxdur. Və onlar üstündən pres köşk götürülüb və bunlar olub satış demək olar ki, bir mərkəzləri kimi, yəni satış bir yeri kimi. Ancaq ərzaq məvlarını satışı. Və söhbət ondan gedir ki, bu köşklər, açığını deyim ki, Azərbaycan mətbuatına, çap mətbuatına çox böyük bir zərər vurur. Çünki onlar əslində qazet satışına məşğul olmur. Və dünən deməli, mən Neft Akademiyasının yanında bir köşkün yanından keçəndə gördüm ki, artıq saralmış belə köhnə qazetləri gördüm orada və yaxınlaşdım, sonra baxdım, izlədim. Qazetlər deməli, 15 gün bundan qabaq çap olunan qazetlərdir. Və mən soruşdum, niyə bu qazetlər buradadır? Dedi ki, bu qazetlər qaytarılacaq. Deyəm, əgər bu qazetlər satılmırsa, vitrində niyə qoyulur? Və təzə qazetlər hanı? Hamısı satılıb. Deyəm, gündə neçə dənə qazet satırsan? 10 dənə qazet. O boyda 12 kvadrat metrlik köşk 10 dənə qazet satar günə. Və mən... Həm də şəhərin ən mərkəzi yeri. Və mən bilirəm ki, qazetə ehtiyac çox böyüdür. Çünki 57 nömrəli köşkün keçən həftə götürülməsi cəhdini biz qabağına aldıq və mən orada duranda bir-bir adamlar gəlir və qazet soruşurdular, hələ axşam vaxtı. Tələbat var qazetdə, deyirdi ki, qazet yoxdur və xüsusi tapşırıq var ki, köşklərə qazet verilməsin. Və axırıncı, yəni siz dediniz, sualınıza cavab olaraq deyirəm ki, təxminən 150-yə qədər köşk götürülüb və bu proses davam edir Bakı şəhərində, yəni onların yerinə qoyulur yeni köşklər. Bu da, yenə də qeyd eləmək istəyirəm ki, qəzetlərin iqtisadi durumuna çox ciddi zərər vurur. Qəzetin bu yeni köşklərinin sahibləri kimdir? Yəni, qasit firması yenə sahibdir mi yeni qoyulan köşkləri? Yoxsa sahiblər də dəyişir? Məsələn, deyək ki, qabaqlar müxtəlif yayım firmaları var idi. Müxtəlif adlar altında onlar ləğv edildi, əridildi, qutardı, getdi. İndi media və ekspertlər belə hesab edir ki, burada qəzet yayımınla bağlı monopoliya yaradılır. Buna necə qiymətləndirirsiniz? Birincisi, sahiblik məsələsi. Biz o zaman məsələ qaldırıbanda ki, bu köşklər kimindir? Keçən ilin məsələn deyək ki, payızında və İctimai Siyasi Şöbənin müdiri Prezident Administrasiyonu Əli Həsənov bildirdi və şəxsən mənə bunu dedi. Çünki bizdə bir yazı gedmişdi, onun adı səslənmişdi orada. O dedi ki, mən bu köşklərə heç bir adətim yoxdur, bu köşklər mənə bağlayırlar və
o köşklərin sahibi haqqında Abutavovdan soruşan, Azubov Abutavovdan. Və Abutavovdan soruşanda heç bir cavab vermir, yəni yayınır. Və mən bu yaxınlarda ona rəsmi olaraq məktub göndərdim. Redaktorlar və jurnalist təşkilatının rəhbərləri adından ki, görüşdədik. Və orada həmən o köşklərin sahibliyi məsələsinə aydınlıq gətirmək. Meriyadan isə mənə bir nəfər xəbər verdi ki, Abutavov deyil, tamam başqa bir adam vardı. Kim hansı adam vardı mən bilmirəm. Məsələn Abutavov deyəsən onları təsir eləyə bilmir. Yəni belə bir vəziyyətdir. Mən 57-ci nömrəli köşkün yanında olanda oradakı o bir qrup adam gəlmişdi, 5 nəfərli qrup gəlmişdi. İstədilər o köşkü oradan götürmək və təzyiq edirlər satışıya. Onlar da özlərini təqdim edirlər. Deyirlər sadəcə olaraq ticarət departamentinin nümayəndəsidirlər. Heç bir sənəd göstərmirlər, heç bir əmr göstərmirlər. Yəni bax belə bir vəziyyətdir və biz indi çalışırıq ki və bunun üstündə işləyəcəyik məhkəmə yoluyla da həmin o köşklərin sahiblərinin üzə çıxarılması məsələsi. Ümumiyyətlə bu qərarın verilməsi kim tərəfdən verib? Çünki mən belə başa düşürəm ki, qərar da yoxdur. Çünki qasiddən mənə dedilər ki, ora qərar təqdim olmayıb. Sadəcə olaraq mənə bir nəfər deyib ki, qasidin direktoru ilə Abutavovun arasında söhbət olub keçən ilin payızında və ona bildirilib ki, deməli onun köşkləri, qasidin köşkləri götürüləcək və bu köşklər qurulacaq. Bu Abutavov tərəfdən deyilib. Yəni Abutavov bilir köşklər kimindir, sahibləri kimdir. Ona görə də biz israrlıyıq ki, bu məsələ açılmalıdır. Mən də bir monitoring aparmışam şəhərin müxtəlif nöqtələrində. Həmin köşklərdə müxtəlif adamlar satıcı işləyir və həmin satıcılardan ayda 2500-3000 miqdarında icarə haqqı alırlar. Maraqlı cəhətdir ki, yəni bunu qasid bu işi edə bilməzdimi ki? Yəni yayım şirkətidir, uzun müddətli peşəkarlaşmışdı, bunun yollarını bilirdi, qəzetlərin müxtəlifliyini bilirdi və narazılıq da yox idi. Çünki tənqidi qəzetlər, müxalif yönümlü qəzetlər, müstəqil qəzetlərin yayımınla bağlı, məsələn, bir çox mətbuat orqanları bildirir ki, artıq problemlər yaranıbdır. Burada bu köşklərin dəyişməsi iki məqsəd var. Bir məqsəd, mən yenə qeyd eləmək istəyirəm ki, bu köşklər əslində qəzet köşklər deyil. Bu sadəcə olaraq ərzaq malların satışı ilə məşğul olan və müəyyən dərəcədə bu kontstavarların satışı ilə məşğul olan bir şəbəkə yaradılır. Və mən, siz dediniz 2000-2500 və s. və mən gözlənilir ki, bu köşklərin sayı ən aşağısı 300-400-ə çatdırılacaq, ən aşağısı. Ondan çox olacaq. Və deməli, ildə təxminən ələlik 6 milyon, sonra 9, sonra 12 və s. Bu birbaşa ciblərə gedir. Çünki burada kas aparatları yoxdur. Kas aparatları yoxdur. Heç bir hesabatlıq demək olar ki, yox dərəcəsindədir. Mən də bunu araşdırmışam. Bilirəm ki, bax, belə bir, necə bu adam gəlirlər, pul alırlar, haqq nə qədər alırlar, nə qədər veriblər ki, oraya işə düzəlmək və s. Yəni, demək olar ki, cinayətkar bir qapalı bir şəbəkədir bu yaradılıb və kiminsə tərəfindən yüksək səviyyədə himayə olunur. Bu bir tərəfdən. O bir tərəfdən isə qəzetlərin satışı burada yox dərəcəsindədir. Bir sıra redaktorlar hansı var ki, qəzetin real olaraq qəzet satışından gəlirlər də eləyə bilirlər və onlar əlbəttə ki, marağı da var və bu məsələni qaldırır və savaş çıxır, yəni hüquqlarını müdafiə eləyirlər. Ancaq siz fikir verin ki, kütləvi informasiya vasitəsilə qəzetlərin böyük hissəsi bu prosesə qoşulmur, səslərini çıxarmır. Nəyə görə? Çünki həmin o qəzetlər çox aşağı tirajla satılır, demək olar ki, yox dərəcəsindədirlər. Amma prezidentin yanında mətbuata yardım fondundan kifayət qədər çox böyük vəsaitlər alırlar, bu rəsmi tərəfidir. Qeyri-rəsmi tərəfidə bizdə olan məlumata görə hələ konvertdə də pullar alınır. Ona görə də onlar bu prosesdə iştirak eləməyə maraqlı deyirlər. Fikir versəniz, yəni nəzər salsanız 2000-ci illərin əvvəlinə, qəzetlərin böyük hissəsi, məsələn, Qaya firmasının müdafiəsinə qalxırdı. O vaxt qasidin də köşklərini götürürlər, qasidin də müdafiəsinə qalxırdı. Yəni, indi bu vəziyyəti yoxdur. Bu tənqidi və müstəqil qəzetlərdən söhbət gedir. Gələn il Azərbaycanda prezident seçkiləridir. Təbii ki, tənqidi və müstəqil qəzetlərə cəmiyyətin ehtiyacı getdikcə artacaqdır. Belə olan halda monopolist bir yayım şirkətindən bu qəzetləri yaymaq mümkün olacaqmı? Məsələn, mətbuatın məlumatına görə indi Naxçıvanla bağlı məlumat yayırlar ki, Naxçıvana müxalif və müstəqil qəzetlər baxılır və yaxud başqa bir rayonda yığışdırıblar. Yəni, belə olan halda gələcəkdə tənqidi və müstəqil fikirlərin taleyi necə olacaqdır?
Yani, əlbəttə ki, belə bir sistem yaşasa, belə bir rejim, indiki rejim Azərbaycanda gələcəkdə də, yəni yaxın gələcəkdə də mövcud olsa, əlbəttə ki, tənqidi çap deyəndə birinci növbədə medianın problemləri çox ciddi olacaq. Yəni tənqidi və müstəqil medianı götürəndə bütövlükdə. Mən hiss edirəm ki, bu istiqamətdə xüsusi olaraq iş aparılır. Hətta məndə olan məlumata görə xüsusi bir proqramlar da tətbiq eləməyə başlayıblar internetlə bağlı. Yəni ki, onu xüsusi olaraq eləyirlər, quraşdırırlar ki, izləmək üçün ki, hansı vətəndaş hansı web resursları oxuyur. Və birinci növbədə bu dövlət orqanlarına aid olan bir sistemlər ola bilər. Ki, hansı ki, məmurların müəyyən bir saytlara gedişin qabağını almaq, məsələn, deyək də, müxalif ya da ki, tənqidi medianın saytlarına girmək üçün və qorxu altında salıb. Bu demək olar ki, müəyyən dərəcədə senzura tətbiq eləmək istəyirlər bu formada internetdə. Yəni, belə bir xəbərlər çatır, ki, biz araşdırıq, görək, ancaq ki, məlumatlar var. Azərbaycanda ümumilikdə qəzet yayımı necədir? Ümumiyyətlə, ölkə ərazisində köşklər, qəzet yayımından məşğul olan köşklər necə səpələnibdir? Qabaqlar, məsələn, paştalyonlar var idi, qəzetləri gətirirdi kəndlərdə, hər bir adam abinə yazılırdı, evində təhvil verib gedirdi. İndi necədir? Məsələn, kəndlərdə qəzet yayımı necədir? İnsanlar əhalinin 50%-nə qədəri rayonlarda yaşayır. Vəziyyət necədir? Vəziyyət çox pisdir, çünki demək var ki, Sovet dövründə klasik mətbuat yayım sistemi dağılıb. O mətbuat sistemi ki, hansı ki, bir gün o sırf kommunist sistemi deyil. O sistem mövcuddur bütün normal ölkələrdə, o cümlədə Amerikada da, Fransada da, Almaniyada və s. Və poçt vasitəsində çatdırılır, başqa firmaların deməli, vasitəsində çatdırılır yayım şirkətlərin. Sizdən asılıdır, siz kimdən istəyirsiniz bunu almaq. Və bu sistem var idi, mövcud idi. Səsbiflər olsun ki, bu məqsəd yönüllü dağıdılıb ki, insanlar oxumasınlar, qazet oxumasınlar. Və mən qeyd etmək istəyirəm ki, abunə vasitəsi ilə müəyyən qazetlər var ki, məsələn, hökumət qazetləri, hökumət yönüllü qazetləri alırlar və məcburi şəkildə çoxsun yazdırırlar. Bu fakt da var. Ancaq ki, tənqidi müstəqil medianın çatdırılması çox pisdir. Onun qabağı alınır. Demək var ki, regionlarda o yoxdur. Nəsə ala bilərsiniz, çünki köşklər yoxdur, ki də pərəkəndə şəkildə, nə də abunə ola bilirsiniz, sizə çatdırmırlar onu. Yəni, bu vəziyyət çox ağırdır. Şəhərlərdə də vəziyyət çox pisdir. İndi düzdür, köşklər quraşdırılır, məsələn, Gəncədə, Sumqayıtda, mətbuat yayım tərəfindən. Mən bilmirəm, hələ ki, orada şikayətlər yoxdur ki, qazet satışı ilə bağlı, bizdə yoxdur. Ancaq ki, biz izləyirik vəziyyəti və gələcəkdə əlbəttə ki, baxarıq vəziyyət necə olacaq. Ancaq mən bir şey qeyd etmək istəyirəm ki, Azərbaycanda köşklərin sayı normadan çox aşağıdır. Deməli, dünya standartları təxminən 1500-2000 nəfərə, hətta bəzi ölkələrdə, qabalcı ölkələrdə o hatta 1000 nəfərə bir köşk düşür. Azərbaycanda isə 15000 adama bir köşk düşür. Yəni, görün nə qədər böyük fərqlər var. Və Bakı şəhərində demək olar ki, köşklər yox dərəcəsindədir, o qazet satışı ilə məşğul olanlar. Ancaq indiki qoyulan köşklər, mən açığını deyim ki, onların qoyulması, mən bilmirəm, hansı prizmadan, yəni hansı kriteriyalardan irəli gəlir. Çünki, məsələn, demək olar ki, köhnə vağzal, dəmir yol vağzalını götürsək və neft akademiyası. Deməli, vağzalın onun arasında bir sırada 3 dənə köşk qoyulub. 100 metr yoxdur, 100 metr məsafədə, 100 metrdə yoxdur, 3 dənə köşk qoyulub, dalba-dal. Və baxıram, köşklər nə ilə məşğuldur, deyirəm ki, ancaq demək olar ki, ərzaq satışı ilə başqa bir şey. Siqaret içki, satırlar. Siqaret, içki, hətta mənə dedilər, spirtli içki də altdan satırlar axşamlar. Yəni, bu arada var. Vəziyyətdən çıxışı nədə görürsünüz? Problemi necə həll etmək lazımdır? Yəni, bu hökumətin mi problemidir? Qəzet yayımından məşğul olan şirkətlərin mi problemidir? Yoxsa medianın problemidir? Bu, hamının problemidir. Bu, hökumətin də problemidir. Çünki əgər kimlərsə hökumətdə fikirləşir ki, bu yolla nəyəsə qabağını almaq düzgün fikirləşmir və açığını deyim ki, bu çox ciddi zərbə vurur və cəmiyyətin inkişafına da, dövlətin inkişafına da. Bu, medianın da problemidir. Media öz haqlarını bu formada müdafiə eləməli, daha aktiv olmalıdır.
Bu qasidin də problemidir, o da müdafiə eləməlidir, öz problemi, qayanın da problemidir, o da eləməlidir, hamının problemidir. O cümlədə birinci növbədə cəmiyyətin özünün problemidir və cəmiyyət də bu sözünü deməlidir. Bütövlükdə belə baxanda əlbəttə ki, bu mən hesabım ki, milli problemdir. Yəni millətin inkişafına çox ciddi bir təkan verən kütlə informasiya vasitəsidir. Bax, bilirsinizmi, o tənqid ola bilər, qeyri-tənqid ola bilər, sonra profesional ola bilər, məsələn, deyək ki, müəyyən bir sferalara aid, yəni ki, tibə, musiqiyə və s. yəni cürbəcür ola bilər. Ancaq nə qədər rəngbərəng olsa, nə qədər çox olsa, o qədər deməli insanlar rəngbərəng olur. Yəni o qədər də savadlı, o qədər dərin biliklərə malik olurlar, o qədər zəngin olurlar, yəni millət zəngin olur. Yəni mən hesab edirəm ki, mətbuatın inkişafı olmadan millətin inkişafı mümkündür. Və mən qeyd eləmək istəyirəm ki, Sovet dövründə intellektual səviyyə, insanların intellektual səviyyəsi nəyə görə belə sürətlə artırdı? Çünki insanlar çoxlu qəzet oxuyurdular və kitab oxuyurdular. Ona baxmayaraq hətta o mövcud sistem çərçivəsində. Rəqabət mühiti necədir? Çünki Azərbaycanın qanunvericiliyinə görə bazara 25%-dən çox hər hansı bir şirkət nəzarət edə bilməz. Rəqabət mühiti necədir bazarda? Bilirsiniz, burada biz deyirik ki, 25%, 35% girə bilər, girə bilər. Biz heç bilmirik kim girir. Hələ biz onu müəyyənləşdiririk ki, bu kim də girir bazara. Siz fikir verin, yəni dövlət səviyyəsində Əli Əhsanov, deyək ki, Prezident Admirəsinin nümayəndəsi, Mətbuat Şurasında böyük toplantı keçirirlər. Məsələ qaldırılır, məsələ həll olunmur. Qasit məsələ qaldırır, həll olunmur. Abutalovla bağlı danışıqlar gedir, həll olunmur. Yəni, bu çox yüksək səviyyədədir kimdirsə, ancaq mən hesab edirəm ki, lap yüksək səviyyə deyil. Mənim araşdırmalar bunu göstərir ki, bu lap yüksək səviyyə, desək, ailəyə yaxın olan kimdirsə, bu ideyanı itəliyib, yəni verib qabağa. Ancaq bu nəsə o səviyyə deyil. Mən bunu hiss eləyirəm. Gələ deyə bilmirəm, no. Ancaq isə bura yaxındır. Amma nəzarət orqanları da irəli getmir və hər hansı bir söz demir ki, bu bağlı. Nəzarət orqanları məncə ona görə irəli getmir, çünki kimsə deyib ki, bu yuxarıdan tapşırılıb falan kəs tərəfindən və s. Məsələn deyirəm. Ola bilər desinlər ki, prezident tərəfindən, ola bilər ki, başqa adam tərəfindən, ancaq ki, deyirlər ki, belə bir vəziyyətdir. Ancaq mən yenə qeyd eləmək istəyirəm ki, bu təşəbbüs hansısa bir məmurların, yüksək bir məmurun, orta səviyyəli məmurundur. Belə bir fikir var ki, cəmiyyətdə nə qədər fikir daşıyıcısı varsa da, yəni müxtəlif qruplar, cəmiyyətlər, partiyalar, həmin fikir daşıyıcıları qədər də media olmalıdır ki, həmin fikirləri cəmiyyətə çatdırsın, həmin qrupların, icmaların və ilaxıra. Azərbaycanda medianın rəngarətliyi necədir? Xüsusilə də çap mediasından söhbət gedir. Müxalifət, iqtidar və bir az da müstəqil deyək, belə media var. Amma digər sahələrdən heç görünmür. Səbəb nədir? Bilirsiniz mi, medianın rəngbərəngliyi ancaq açıq rəqabət əsasında gələ bilər, ola bilər. Bu rəqabət var idi 90-cı illərdə. Yenə də vardı, kiblər hansı var, iki maya olunurdu, ancaq çox az. Əslində rəqabət var idi, çünki bazar da var idi. Reklam verən şirkətlər də var idi, reklam dinamik inkişaf edirdi. Qazet oxuyanlar da var idi, hər şey var idi. Ona görə də bu bazarın tələbatı buna vadar eləyir ki, siz nəsə istehsal edib bazara çıxardasınız. Yəni, bazar müəyyənləşdirir. Gündə bazar var, azad iqtisadi bazar Azərbaycanda. Demək var ki, insarçılıq ciddi şəkildə bütün sahələri əhatə eləyib. Ona görə də orada heç bir rəng-bərəngi yoxdur. Yəni, orada da artıq rəqabət yoxdur. O cümlədə də media gətirib o vəziyyəti çıxarıb. Medianın özündə də bir gün rəqabət yoxdur, çünki hamısı nəzarətdədir və hamısı himayə olunur və hamının pulları çatır və s. Və hətta desək ki, müəyyən rəqabət var o pulu alanlar və pulu almayanlar arasında, o da çox azdır, yəni götürəndə bu tərəfin, yəni almayanların sayı çoxdur. Çox qeyri-bərabər bir vəziyyətdədirlər. Çünki bu böyük bir vəsaitlərin baskı altındadırlar. Yəni belə bir vəziyyətdə rəngbərəlik haqqında danışmaq mümkündür. Oxuyursan eyni mövqey, eyni yanaşma, eyni adamlar və s. Yəni bilirsinizmi? Çünki yenə də qeyd eləməsən ki, bazar münasibətləri yoxdur burada. Burada siyasi münasibətlərdir. Sənə tapşırılır ki, fankəsi efirə buraxma, fankəsi haqqında yazma, fankəsi yaxın buraxma, bunu təbliğ elə, bu mövzunu de, bunu elə ilə, aksenti buna yönəldik ilə, hamısı mərkəzmiş şəkildə. O hansı rəqmələrdə söhbət gedə bilər burada? Yəni, maraqlıdır ki, iqtidar qəzetlərinin birini oxumaq kifayətdir ki, bütün məlumatlar iqtidarla bağlı, tərif dolu, yəni
məqalələr orada var. Yəni, eyni məqalələrdir. Ümumiyyətlə, biraz müəlliflər zadı fərqli. Müxalifətdə də məlumatlar təxminən, yəni qrupların marağından asılı olaraq təxminən eynidir. Bəzi müstəqil qəzetlər fərqli yanaşmalar yəni nümayiş etdirirlər. Ondan başqa qəzet və çap mediasında elə bilirəm bir rəngarənglik görünmür. Xüsusilə də məsələn sosial sferanın deyək ki, daşıyıcısı olan çap mediası, mediası. Sonra deyək ki, lap müəyyən qrupların, deyək ki, musiqi qruplarıdır, müəyyən cəmiyyətin müxtəlif qruplarının fikrinə əks etdirən çap mediası ümumiyyətlə görünmür. Yoxdur. Səbəb? Bilirsiniz, yenə mətbu orqan, bu birinci növbədə kommersiya orqanıdır. Bu, pul qazanır və demək var ki, oxucunun tələbatını təmin edir. Oxucunun tələbatını təmin eləməklə daha çox pul qazanır. Nə qədər keyfiyyətli, yaxşı eləsə, o qədər daha da çox pul. Pul haradan gəlir? Deməli, oxucusu çoxalır, ona reklam verilir və reklamdan gəlir, gəlir və s. Məsələn deyirəm də. Belə var, ictimai qəzetlər var ki, hansı var ki, məsələn deyək ki, bu var kommersiyayla məşğul olmurlar onda, reklam zad yayımlılar. Ancaq necə ictimai televiziya tipli bir şey. Yəni, onlarda müəyyən bir vəsait ayrılır ki, bu ictimai demək var ki, maraqları əks elətdirən bir kivdir. O da daha çox olur, məsələn, xaricdə bu bazı kətlərdə, şəhərlərdə, regionlarda, harada ki, icmaların maraqlarını təmsil etmək üçün bir kütləvi informasiya vasitələri buraxırlar belə tipli. Yəni, onlar siyasətlə məşğul deyil, o qədər və s. Yəni, yerli xəbərləri yayır, məlumatlandırır insanları və s. Ancaq bütövlükdə belə baxanda, yəni, yenə də qeyd eləmək istəyirəm ki, qəzetlər, fəaliyyət göstərən qəzetlər hər hansı bir sayı, hansı sayı olur olsun, yəni, ona uyğun olaraq məlumatları hazırlayırlar, məqalə yazırlar və s. öz buraxılışlarını təqdim edirlər və onun müqabilində oxucu qazanırlar, qəzeti satırlar və birinci növbədə də əlbəttə ki, reklamdan gəlirlər deyirlər. Söhbət bundan gedir. Yəni, mən iki nümayəndəsi olaraq, mən birinci növbədə bazara baxıram ki, bax, stəkan haqqında yazan yoxdur. Ancaq stəkan haqqında oxuyanların sayı çoxdur. Müəyyənləşdirirəm. Başlayıram stəkan haqqında yazılmağa. Məsələn, 100 min adam başlayır stəkan haqqında qəzet oxumağa. O da mən bilirəm ki, onu oxuyanda deməli stəkan istehsalçıları və s. mənə reklam verəcəklər ki, bilirlər ki, bu stəkan haqqında qəzet oxuyurlar. Məsələn deyirəm, mən buradan başlayıram pul qazanmağa. Yəni, bu bazar müəyyənləşdirir. Amma bizdə bu yoxdur axı. Bizdə müəyyənləşdirir prezident administrasiyası və deyilir, filan qəzetə filan qədər pul, filan kəsə filan qədər pul, filan kəsə filan qədər pul. Məsələn deyək də, qutardı getdi. İnternet resursa filan qədər, filan qədər, filan qədər. Bitti. Çox sağ olun. Bu da münasibətlər. Buyurun. Təşəkkür edirəm. Bugünkü qonağım Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev idi. Sağ olun. Sağ olun.